Så där gick. En horisont. Helt vänster. İran önce kuruyor. Gelelim inşallah İran dibine burada. Hiç pesi pesi değil anlayacak. Sarmı eşit Dünenden etibaren Fas şovinist rejiminin ordu qüvvələri Güney Azərbaycan şəhərinə yeridilir. Ərdəbil şəhərindən olan görüntülər Telegram kanallarında yayılıb. Bir çox Azərbaycan şəhərlərində internetin tamamilə kəsildiyi bildirilir. Azərbaycanın digər böyük şəhəri Urmiyada isə xalq rejimə etiraz olaraq bu gün səhərdən etibaren bütün ticarət obyektlərini bağlayıb. Qeyd edək ki, son günlər Güney Azərbaycanda rejim əleyhinə etirazlar durmadan genişlənməkdə davam edir. İran'a inşallah İran'a gidene burada. Hiç pesi pesi değil anlayacak. Sarmı eşit olamayacak.